600 uşaq birdən-birə qısır edildi. Almaniyanın qərbində olan Rhineland bölgəsində baş vermişdi ki, Rhineland bölgəsində Fransız ordusuna xidmət edən qaradərli əsgərlərlə fransız qadınlarının nikahından doğulmuş qaradərli uşaqlar var idi. Həmin uşaqlar növ üzr istəyirəm, bic adlandırıldığına görə və uğursuz görüldüyünə görə nasist rejimi tərəfindən qısır edildi və bununla da sonra öyündülər. Egon Fischer var, məşhur antropoloqdur Almaniyada. Yəni bu ilk antropoloqlardan biri olub. O bu xüsusiyyəti, yəni qısırlaşdırma taktikasını 1912-ci ildə Afrikada eləmişdi. Qadınları qısırlaşdırırdı ki, doğulmasınlar, yəni bu irq artmasın kimi düşüncələri var idi. Düşünün və bunların əlində güc var idi bu tip insanların. Egon Fischer bir gün nasistlərlə tədbirdə olanda nasistlər, Hitlerin tərəfdarları qürurla söyləyirlər ki, bu tip prosesləri, yəni Yevgeni üsullarını, buna Yevgeni üsulu deyirlər, Yevgeni üsullarını biz tapmışıq və bunu tətbiq eləyərək irqimizi paklaşdırırıq. Bu vaxtı həmin bu antropoloq əsəblə ayağa qalxır, deyir ki, xeyr, bunu mən tapdım, bunu biz tapdıq, bunu biz elədik, bunu elm elədi. Yəni beləcə aralarında qatillik üzrə bir yarış gedirdi.